Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərov müxalifət az saytını onun işgüzar nüfuzuna zərər verdiyinə və şərəf və ləyaqətini alçaltdığına görə məhkəməyə verib. Bugün məhkəmənin ilkin iclası keçirilib. Vəkil Bəhruz Bayramov deyir ki, iddiaçı tərəf saytdan işgüzar nüfuzuna zərər verdiyinə görə 100 min manat təzminat tələb edir. Bugün Nərmanov rayon məhkəməsində universitetin rektoru Cəfərin müxalifət az saytına qarşı şərəf və ləyaqətin, işgüzar nüfuzun müdafiəsinə görə verilmiş məhkəmədə iddia ərizəsinə baxış iclası keçirilirdi. Yəni, qarşı tərəfin tələbi ondan ibarətdir ki, həmin mətbuat orqanında, müxalifət az saytında bəzi informasiyalar gedib rektor haqqında, sonra bəzi əməkdaşların istinadən məlumatlar yayılıb, onun işgüzar nüfuzuna, şərəf və ləyaqətinə toxunub və ona görə təhsif verilməsi, rəsmi üzr istinməsi və müxalifət az saytından 100 min manat təzminat ödənilməsi barəsində qərar çıxarılmışdı. Deməli, orada tələblərdən biri də Nurçudur, həmin Nurçu FETÖ-cü təşkilatla əlaqələri haqqında yazılıb. Həmin məqalələr, deməli, Mətbuat Şurasında bu məsələ müzakirə olunub və qarşılıqlı razılaşmaya əsasən həmin məqalələr artıq müxalifət az saytından çıxardılıb. Eyni zamanda konkret mənbələrə, konkret ayrı-ayrı vətəndaşların müraciətinə əsaslanıb. Məhkəmə deməli, həmin verilmiş məqalələrin böhtan, təhqir, şərəf və ləyaqətin işgüzar nüfuza zərbə vurması məsələsini aid eləmək üçün ekspertiza təyin etdi. Ekspertizadan sonra məhkəmə prosesi davam edəcək.